Qarabağ qayıtmaq bizim hüququmuzdur və bu Ermənistanın dövlət maraqlarına nə mane, nə də zidd ola bilməz. Türkustan azğın xəbərinə görə bunu ləğv olunmuş qondarma rejimin keçmiş rəhbəri Samvel Şahramanyan sentyabrın 2-də jurnalistlərlə söhbətində bildirib. Ermənistana köçdükdən sonra biz bir siyasət qəbul etdik və mən bu barədə bütün Qarabağa rəsmilərinə xəbər verdim. Ona görə Ermənistanın təhlükəsizliyi bizim üçün prioritetdir. Ermənistan da vətənimizin əsas hissəsidir. Biz Ermənistan hakimiyyətinin apardığı prosesləri təhlükəyə atmamalı və onun təhlükəsizlik sisteminə zərər verməməliyik. Amma biz görürük ki, müxtəlif səbəblərdən Artsaxın buraxılması məsələsi manipulyasiya predmetinə çevrilir. Bu yalan tezisdir. İmzalamaq məcburiyyətində qaldığımız bu sənəd mülki əhalinin təhlükəsiz şəkildə Ermənistana köçürülməsinə imkan verdi. Qüvvələrin silahları və güc strukturlarının məmurları da köçürülüb. Şahramanyan Qarabağdan köçən erməni əhalinin Azərbaycana inteqrasiya etmək istəmədiyi üçün yaşayış yerini tərk etmək qərarına gəldiyini bildirib. Biz bu sənədlə bağlı qərar qəbul etmişik. Mən bu haqda baş nazirin timsalında Ermənistan hökumətinə yazılı xəbər vermişəm. Bu sənədin etibarlı olması barədə danışmaq mənasızdır. Və reallığa uyğun gəlmir, deyə Şahramanyan qeyd edib. O, son 10 illərdə Ermənistan hakimiyyətinin Qarabağın adından danışıqlarda iştirak etdiyini bildirib. Biz hesab edirik ki, Qarabağ məsələsini beynəlxalq gündəmə qaytarmaq Ermənistan hakimiyyətinin vəzifəsidir. Biz bütün maraqlı strukturlarla bu məsələni müzakirə etməyə hazırıq. Ermənistan hakimiyyəti Qarabağdan imtina etdi. Düşünürəm ki, Ermənistan əhalisinin əksəriyyəti bu fikirdə deyil. Biz əminik ki, Qarabağ məsələsi və ermənilərin Qarabağ qayıtması güclü Ermənistan vasitəsilə həll edilə bilər. Ermənistan hakimiyyəti beynəlxalq platformalarda daxil olmaqla Qarabağ ermənilərinin hüquqlarını qorumaq üçün hər şeyi etməlidir. Biz müxtəlif formatlarda danışıqlara hazırıq. Ən əsası odur ki, düzgün tapşırıq və format formalaşdırılıb müəyyən olunsun deyə Şahramanyan qeyd edib.